Həmçində baxın bir insanın Allahla əlaqəsi. Allahla əlaqədə insanlar fərqlənirlər. Biz də özümüzü ölçək hansındanıq. Əlaqə var ki, əvəz gözləyir. İbadəti ancaq nəsə bu dünyada əvəz gözləmək üçün edir. Yəni mən sənə ibadət edirəm, amma sən mənə falan şey ver. Sanki bunun əlaqəsi biznes əlaqəsinə oxşayır. Sanki bir insan şirkətdə işləyir, maaşı verəndə işləyir, maaşı verməsə əlbəttə nədir işləməyəcək. İnsanların çoxu Allahla əlaqədə bax belə düşünürlər. Sıxıntı anında ona görə də görsən razı qala bilmir və yaxud da ki səbir yox. Ümumiyyətlə belə insanlar həyatı düzgün anlamayıblar. Allahla əlaqəni düzgün anlamayıblar. Allahla əlaqə belə olmaz. Yəni ancaq dünyada nemət gözləmək, ibadət onun üçün, mən bu ibadətlə edirəm, onun əvəzində dünyada nəsə əldə edim. Onsuz da sən ibadətlər edirsən, dua edirsən, Allah dualarını qəbul edir. Amma bu ibadətləri, yəni, biznes kimi etməyəni. Edirəm, nəsə müqabilində gözləyim. İkinci əlaqə nədir? Ancaq qorxu üzərinə. Yəni, namaz qılır, cəhənnəmə girməsin. Quran oxuyur həmçinin. Və yaxud da bizə Quran oxuyur ki, Allah onu gözdən, həsəddən, xəstəliklərdən qorusun. Bu da ibadət qəbuldur. Amma Allaha qulluğun incəliyini anlamayıb. Allaha qulluq belə olmalıdır. Üçüncü əlaqə, əlaqəm ər-rəcə. Yəni, ümid bəsləyir. Əsl kimi Allahın varlığına inanıram. İbadət ehtiyac yoxdur. Namaza ehtiyac yoxdur. Qəlbim təmizdir. Allahın varlığına inandım kifayətdir. Bu da doğru deyil. Dördüncü nədir? Yəni, buna bənzər bir şey. Yəni, ibadətdə Allahla əlaqədə çalışır ki, yəni, ibadətin o da gerçəkliyini nədir, anlamayıb. Yəni, rutin iş kimi. Namaz qılır, oruç tutur, amma bilir vacibliyini, amma oradan Allah bu ibadət Allaha bir qulluqdur, ona yaxınlıqdır, bu hisslə etmir. Amma ən gözəl Allahla əlaqə nədir? Allaha qulluq əlaqəsi. Yəni, Xaliq odur, sən onun məxluqusan. O malikdir, hər şeyin sahibidir, sən onun mülkündəsən. Yəni, mən Allah ibadət edirəm, çünki Allah ibadətə layiqdir. Mən ona görə ibadət edirəm. İbadət edirəm ki, Allah təala mənə layiqdir, o ibadətə layiqdir və ona mənə vəd edib. Nəyi vəd edib? Ahirət yurdunu vəd edib, cənnəti vəd edib. İbadət ancaq qulluq üçün və ahirət üçün. Dünya onsuz da gəlib gedər. Bax, bu Allaha qulluq ibadəti budur. Bəzən Allah istədiyin dünyanı verər və ya verməyər. Mən onun quluyam. O mənim haqqımda nəyi təqdir edibsə, o adildir. Əgər insan ibadətdə, baxın, bu məqamı tutsa, Allahla əlaqədə, o zaman bir problemə düşəndə, depressiya düşəndə, qəm-kədərə, xəstəliyə düşəndə heç zaman üzülməz. Çünki mən ona qulluq edirəm. O məni imtihana da çəkə bilər. İstədiyimi verməyə də bilər, verə də bilər. İbadətim onun üçündür. Dünya üçün deyil, qorxu üçün deyil. Ancaq ahirəti qazanmaq, onun razını qazanmaq. Belə ibadət edən insanın dünyası da nədir? Gözəl olur. Yəni Allah nə üçün yaradıb? Mənim ibadət üçün yaradıb.